Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı deyib atalarımız. Hər qarışı cənnət olan yurdumuzu gəzdikcə, gəzməyə də elə vətən yaxşı da deyirsən. Dünyanın bəzəyi, nəqiş-i cəhan, yəni cəhanın naxışı elə bizim yurdu yerimizdir axı. Bu dəfəki səfərimiz nəqiş-i cəhana, Naxçıvan oldu. Qədim Azərbaycan torpağı olan Naxçıvandayıq. Bu tarixi məkanın hər qarışını gəzməyə təbii ki, uzun müddət lazımdır. İki günlük səfər zamanı Naxçıvanın tarixi məkanlarını ziyarət etməyi özümüzə borc bildik. İlk dayanacağımız Naxçıvan Xan Sarayı oldu. Naxçıvan Marağa Memarlıq Məktəbinə aid olan abidələrdən biri də 18-ci əsrdə tikilmiş Naxçıvan Xan Sarayıdır. Zirzəmi və 8 üst otaqdan ibarət olan bu saray xanlıq dövründə Naxçıvan xanlarının evi olub və hazırda Naxçıvan Xan Sarayı muzey kimi fəaliyyət göstərir. Xan Sarayı 1780-ci ildə Naxçıvan xanları ilə birinci kəlbalıqın Cəngər tərəfindən inşa olunubdur. Bu saray Naxçıvan xanlarının dövlət iqamət qəhə və Naxçıvan xanlarının yaşayış evi olubdur. 9 ekspaisazal var, 400-ə yaxın eksponat nümayiş Xan sarayında diqqətə ən çox çəkən otaqlardan biri də məhz bu aynalı otaqdır. Otağın unikallığı ondan ibarətdir ki, bu otaqda həm divarlar, həm də tavan güzgülərdən e, yığılıb. Xanlıq dövründə otaq qonaq otağı kimi istifadə olunurdu və hələ də bu otaqda xanlıq dövründə istifadə olunan əşyalar eksponat kimi qorunub saxlanılır. Xan sarayının sonuncu otağı olan diplomatik otaqda xanlıq dövründə siyasi və diplomatik məsələlər həll olunurdu. Məhz bu otaqda indi də Naxçıvan xanlığının döyüş və dövlət bayrağı ucları və eyni zamanda otağın divarında Naxçıvan xanlığının görkəmli nümayəndələrinin portretləri rəxs olunub. Məşhur Azərbaycan memarı Əcəmi Naxçıvaninin şah əsəri Naxçıvan Marağa memarlıq məktəbinin ən dəyərli abidələrindən biri olan Məmnəxatun türbəsi. Bu türbə Ata bəy dövlətinin banisi Şəmsəddin Əldəvinin həyat yoldaşı Məmnəxatunun şərəfinə qaldılıb və Şərqdə qadına ehtiram əlaməti olaraq tikilən ilk abidələrdən biridir və qeyd etməliyəm ki, Məmnəxatun türbəsi Ata bəylər memarlıq kompleksində yerləşir və həmin kompleksdən günümüzə gəlib çatmış yeganə abidədir. Yeraltı sərdəbəsinə əvvəllər Məmnəxatunun məzarı olub və türbə məzar üzərində inşa edilmişdir. Maraqlı bir fakt nəzərinizə çatım ki, türbənin yuxarı gümbəci hissəsində isə türbənin memarı Əcəmi Naxçıvaninin ifadələri qeyd olunmuşdur. Biz gedirik, ancaq qalır rüzigar, biz ölürük, əsər qalır yaydicar. Əlincəqala, Naxçıvanın əyilməzlik rəmzi, xalqımızın azadlıq mübarizəsinin şahidi. Tarixə şahidlik edən yox, tarixin özü olan Əlincə o dövrlərin bizə qalan yadıqarıdır. Naxçıvan Marağa memarlıq məktəbinin ən qədim Və anda da nümunələrinə biri də Cülfa şəhərində yerləşən Əlincə qalasıdır. Təxminən ərəəmizin ilk yüzyıllıklarında tikildiyi deyilən qala, tarixin bir çox dövrlərinə, bir çox tarixi hadisələrə şahidlik edib. Belə Əmir Teymurun Azərbaycanə yürüşi zamanı da Əlincə qalası təxminən 15 ilə yaxın bir müddətdə dirəniş göstərib. Çox mürəkkəb bir relyefdə yerləşir Əlincə qalası və bu gün də bu əzəmətli qalaya çıxmaq üçün təxminən 2000 belə pilləklərlə yol qət etməlisən. Bu pillələr qala restorasiya ediləndə quraşdırılıb. Yuxarı qalxdıqca və əvvəllər bu pillələrin olmadığını düşündükcə, qalanın alınmazlığını, əzəmətini daha yaxşı dərk edir insan. Çili divirdən öz siyasi əhəmiyyəti ilə seçilən Əlincə qalası ölkəmizdə yaranan dövlətlərin də həyatında xüsusi əhəmiyyət kəsb eliyib. Xüsusilə orta əsrlərdə Azərbaycan ərazisində yaranan fədal dövlətlərində, o cümlədən Ata bəylər, Qaraqoyunlular, Səfəvilər və Nadir şahın dövlətində Əlincə qalası bir istehkan missiyası oynayııb və qeyd etməliyəm ki, daha sonra odlu silahların meydana gəlməsindən sonra digər qalalarla olduğu kimi Əlincə qalası da artıq istehkan missiyasını başa vurdu. Və 15 əsırdan çox yaşı olan və təxminən dəniz səviyyəsindən 1700 metr yüksəklikdə yerləşən Əlincə qalası günümüzə qədər öz əzəmətini qoruyub saxlaya bilib və onu da qeyd etməliyəm ki, Əlincə qalası 2014-cü ildə öz tarixiliyini qorumaq şərtilə əsaslı şəkildə bərpə olunub. Bu qala bizim qala, həmişə bizim qala. Tikmədim özüm qalam, tikdim ki bizim qala. Naxçıvandakı növbətə dayanacağımız Naxçıvan qalası oldu. Naxçıvan qala 632-652-ci illərlə tikilən bir tarixi abidədir. Qala həmçinin Köhnə Qala adı ilə də tanınır. 1957-1959-cu illərdə bu ərazilərdə aparılan arxeoloji qazıntılar zamanı eramızdan əvvəl 3-cü minilliyə aid olan materiallar aşkar olunub bu ərazidə və bu gün həmin materiallar muzey kimi fəaliyyət göstərən Naxçıvan Qalada nümayiş olunur. Böyük Qala və kiçik qala hissələrindən ibarət idi. Dəfələrlə Mongollar tərəfindən hücumə məruz qalıb və yenidən bərpa olunubdur. Böyük Qala hissəsini bir, bir vaxtdan sonra bərpa etmək mümkün olmayıb, amma kiçik qala hissəsi 2010-cu ildən yenidən bərpa olunub. Hazır hal-hazırda olduğumuz hissə kiçik qala hissəsidir. Həm tarixi məkanı ilə, həm də Səfalı təbiəti ilə turistlərin diqqətini çəkən Naxtəvan Muxtar Respublikasında turizmin daha da inkişaf etdirilməsi məqsədi ilə xüsusi islahat mərkəzləri də yaradılıb ki, bu islahat mərkəzlərində turistlər həm də kanatlardan istifadə edə bilərlər və elə bizim olduğumuz Ağbulaq ərazisindəki bu kanadın da uzunluğu təxminən 180 metrdir və bu da kanat sevərlər üçün əla fürsətdir. İki günlük səfərimiz zamanı ziyarət etdiyimiz məkanlar sırasına Batabat -bat yaylağını da əlavə etdik. Zorbulağın buz kimi soyuq suyu, qayaların üstündə bitən itburnu bu yerlərin gözəlliyinə rəng qatır. Naqçivan tək tarixi abidələriylə, görməli yerləriylə məşhurdur. Bura eyni zamanda şəfalı torpaqdır. Naqçivan Muxtar Respublikasının ərazisində yerləşən Duz dağarlı mağara var ki, bu mağaranın hər tərəfi duzla nəhət olunub və əgər kiminsə yuxarı tənəffüs borularında problem varsa, məs bu kompleksdə müalicə almaqla o şəfa tapa bilər. Duzda fizioterapiya mərkəzi 1979-cu ildən sanator kimi fəaliyyətə başlayıb, 50 çarpaqlıx xəstəxana kimi. Sonralar xəstələrin çoxluğunun nəzərə alaraq bu çarpaqların sayı artırılıb. Bugünkü günə qədər 500-ə qədər çarpağımız var ki, dünyanın dörd bir tərəfindən xəstələr müraciət edir. Bizim müalicəmiz ma spelaterapiya adlanır. Spelaterapiya nə deməkdir? Mağara şəraitində yuxarı tənəffüs yollarında əziyyət çəkən xəstələri Biz buradan müalicə eləyirik. 40-45-ci ildə, əsrlərdə gətiriblər, burada Alman əsirlər işlətdiblər. Ha, hə, onlar baxılaşa lipsləşməkdən lobda yaxşılaşırlar. Bu nəyədən oldu, niyə oldu? Baxılaşa əşbulo lob yaxşılaşdı günəcindən. Deməli, natrixor ionları orqanizmə nə qədər xeyrlidir, nə qədər, qədər immuniteti gücləndirir. Ən birinci buran immuniteti gücləndirir. Immunitet də gücləndisə, leciyada qalib qalibçələsə, iltihabda qalibçəsi xəstə verirəcək, düzdürmü? Havadan natrixor ionları kifayət qədərdi. Bir çoxu bile işıq birəzay fonda tamam görsən onların çıxın. Lachın'ın ən çox taninan məkanlarından biri də Əsabiq mağarasıdır. Culfay rayonu ərazisində yerləşən bu mağaranın adı müqəddəs Qurani-Kərimlə keçir. Mağaranın bir maraqlı rəvayəti də var. Deyilənə görə qədim zamanlarda Dəqyanus adlı padşahın zülmündən can qurtarmaq istəyən bir qrup gənc bu mağariyə üst çatırlar və bu mağarada onlar təxminən 300 il yuxuya gedirlər. Başqa bir rəvayətə görə isə Dəqyanus padşah bütpərəsliyi təbliğ eləyir və həmin gənclər isə tək Allaha inandıqlarına görə həmin padşah tərəfindən təqiblərə məruz qalırlar və onlar təqiblərdən yaxa qurtarmaq məqsədiylə onlar bu mağariyə belə deyək bu mağariyə sığınırlar və qeyd etməliyəm ki, mağara bir neçə hissədən ibarətdir. Həmin gənclərin yatdığı deyilən bu damcılı hissədə və arxa tərəfdə olan və Əsabi Kəfənin ən hündür yeri sayılan təxminən 1660 metr yüksəklikdə yerləşən Cənnət Bağı hissəsidir ki, hansı ki, orada edilən duaların qəbul olunduğuna dair bir inanclar da var. Və qeyd etməliyəm ki, bu pilləkənlər son dövrlər mağarada aparılan yenidən qurma işləri zamanı düzəldilib və buna qədər isə bura ziyarətə gələn şəxslər pilləkən olmadan çox çətin vasitələrlə mağariyə qalxıb buranı ziyarət edirdilər. Demə müsəlmanların müqəddəs kitabı olan Quran 18-ci surəsi olan Kəf arasında bəhs olunması bu ziyarətgahın Qurana qədərki dövrdə tanınıb məşhurlaşmasının daha bir sübutudur. Allah təala onları bu mağarada 309 il yuxuya verir. 300 il bir yatdılar, 9 il əlavə olaraq bir. Quran-Kərimin Kəf surəsində bəhs olunan dey biz onların yatdığı yerin qarşısına məscid tikdikdir. Həmin məscid də gördüyünüz bu məsciddir. Böyük turizm potensialı olan Naxçıvanda bu sahənin inkişaf etdirilməsi üçün 2020-2023-cü illər üzrə birgə fəaliyyət planı hazırlanır. Bu gün Naftalan Muxtar Respublikasında 5 minlik şəhər mədəniyyətinə məharik 1200-dən çox daşınmaz tarix mədəni təbili ha bilə qeydiyyatını alıb. Muxtar Respublikanın müalicə mərkəzləri, duz dağı, dar dağ, xüsus məcəllə ilə təbiət əraziləri, burada yaradılmış Ağbolaq ixizəy mərkəzi və bütün qorunan təbiət burada turizm inkişafına xidmət edir. Pandemiyadan əvvəl ə, turizm inkişafı istiqamətində dinamik artım müşahidə olunurdu. Muxtar Respublikada olan turistlərin sayı 400 minə çatırdı hər il. Vətən müharibəsində qazandığımız qələbə ilə biz təkcə Qarabağ'a yox, eyni zamanda Naxtəvanə də qovuşduq desək, yəqin ki, yanılmırıq. Çünki bu qələbə bizə təkcə Qarabağ'ı vermədi, həm də Naxtəvanə quru yolla getmə imkanını verdi. Müstəqillik illərindən bu yana gəliş-gəlişi bir qədər çətin olan Naxtəvanə artıq həm avtomobil, həm də dəmir yolu ilə gedə biləcəyik. Bununla da qədim yurt yerimizi daha rahat ziyarət edə biləcəyik. Biz də Naxtəvandan növbəti səfərimizi yeni açılacaq yolla etmək ümidi ilə ayrılırıq.